Davam edək. Digər bir maraqlı mövzu haqqında danışmaq istəyirdik. Əslində çox aktual mövzudur. Rəşad, avtomobilində tip çantası yəqin ki var. Avtomobilində tip çantası var, əlbəttə ki, və bu tip çantasından da mən ehtiyac olarsa istifadə edərəm. Amma düşünürəm ki, tip çantasının olması çox vacibdir. Və sən ən azından əyləşdiyin avtomobildən və yaxud da taksidən olsun, və yaxud da uzun bir məsafə yol gedirsən, hansı ki, ola bilsin ki, ailənin üzvü deyil, amma işlə bağlı ola bilər, səfərlə bağlı ola bilər. Mütləq soruşursan sürücüdən ki, sizin tip çantanız var, yoxsa yox? Xeyr, soruşmamışam. Amma əksər Avropa ölkələrində bu konkret olaraq birinci verilən suallardan biridir. Və daha çox da, məsələ, müraciət olunan məsələlərdən biri də budur ki, var mı sənin bu? Ümumiyyətlə, bilirsən də, tip çantasında hansı ləvazimatlar olmalıdır? Mən bildiyim qədərlə ilkin yardım göstərmək üçün lazım olan bəzi dərman və sarğı vasitələr. Bint olmalıdır, yara bandı olmalıdır, spirt. Amma əslində nələrin olması ilə yanaşı düşünürəm ki, bundan necə istifadə etmək lazımdır, bundan bəziləri məlumatsızdır və xəbərsizdir bir çoxları da. Bax, bunu da bilmək çox vacibdir ki, ilk tibbi yardımı göstərəsin. Çünki mütəxəssislər də söylürlər ki, bir çox yol qəzalarında ölüm sayının çox olması məhz ilkin tibbi yardımın göstərilməməsidir. Səbəb budur. İndi bu səbəbdən, Allah uzaq eləsin bu cür qəzalardan hamımızı, amma gəlin bizim avtomobilimizdəki olanlar üçün bir daha xatırlatma olunacaq ki, çünki onun içərisindəki dərmanların vaxtı keçir filan, bunları dəyişmək lazımdır. Amma olmayanlar üçün isə bir daha xatırladırıq və mütləq olmasını qeyd edirik. Hər gün onlarla yol qəzası baş verir. Həkimlərin sözlərinə görə, yol nəqliyyat hadisələri zamanı ölüm hallarının 20-30%-nin əsas səbəbi ilk tibbi yardımın düzgün və vaxtında göstərilməməsi, maşınlarda tip çantasının olmamasıdır. Tip çantası eyni zamanda sürücülərin özləri üçün deyil, həm də digər vətəndaşlarımız üçün, onların həyatları üçün vacib olan bir şeydir. Tip çantasında lazım olan dərmanlar, məsələn, yoddur, spirtdir, lekaplastırlardır, steril olan və olmayan bintlərdir, jüqutdur, bu kimi dərmanlar mütləq olmalıdır və bu dərmanların yararlığı vaxtı-vaxtında yoxlanılmalı və vaxtı keçmiş dərmanlar dəyişilməlidir. Əhali arasında keçirdiyimiz sorğu insanların ötən illərə nisbətən bu mövzuya daha məsuliyyətli yanaşdıqlarını göstərir. Avtomobilinizdə tip çantası varmı? Var, içində bint var, yod var, jüqut var, yara bantı var. Bəs ümumiyyətlə, bunlardan istifadə qaydalarını bilirsinizmi? İlkin yardım barədə məlumatlısınızmı? Təbii ki, bilirik. Birinci yardım üçün nə lazımət varsa, hamısının nə var? Yoddur, bintdir, sonra gips qoymaqda oturduq, şeydir, çağızdır, sonra taxtadır. Hər ölkədə olduğu kimi Azərbaycanda da bütün nəqliyyat vasitələrində tip çantasının olması qanunla tənzimlənir. Avtomobil texniki baxışdan keçirilərkən diqqət edilən əsas məqamlardan biri də bu çantaların olmasıdır. Hazırda qüvvədə olan yol hərəkəti haqqında qanun bir sayı əlavəsini əsasən bütün avtomobillərdə, traktorlarda dərman qutusu olmalıdır və həmin dərman qutusunun tərkibini Nazirlər Kabineti 2019-cu ilin sentyabr ayında təsdiq etmişdir ki, tərkibində nələr olmalıdır və ondan necə istifadə edilməlidir. Hal-hazırda onun nəqliyyat vasitəsində olmamasına görə İnzibat Xətarı Məcəlləsinin 256-cı maddəsinə 10 manat cərimə nəzərdə tutulur. Qeyd edək ki, tip çantaları evdə, maşında, səyahətdə, iş yerində, məktəbdə və başqa məkanlarda insanların köməyinə çatmaq üçün hazırlanır. Çanta zərbəyə davamlı, toz və su keçirməyən materialdan olmalı, uşaqlardan kənar yerdə saxlanılmalıdır. Səkinə Hacıyeva, Elxan Novruzov, Nuran Ələkbərli, Telesəhər.